Bugün APDS şikayetinin ilkin baxış iclası keçirildi. Biz ilkin olarak Azərbaycan Qadınları Ön Qafqazda İctimai Birliyinin nümayəndəsi kimi çıxış edən Şöhrət Ağlanmanovun iştirakına etiraz elədik. Ona görə ki, cinayət işinin 15-ci cild 37-ci səhifədə onun adına etibarnamə var və həmin etibarnamə Ön Qafqaz təşkilatının deyil, başqa şəxs tərəfindən verilibdir və həmin etibarnamə xüsusilə Bakı Ağır Cinayətlər Məhkəməsində iştirak etmək üçün verilibdir. Həmin etibarnamə burada keçərli deyil. Ona görə də biz onun iştirakına xitam verilməsini xahiş etdik. Daha sonra qismən məhkəmə istintaqından aparılmasını biz xahiş elədik. Ona görə ki, birinci instansiya məhkəməsində şahidlərin ifadələri təhrif olunmuşdu protokollarda. Əlavə olaraq biz xahiş etdik ki, Leyla Yunus və Arif Yunus barəsində həbs qət imkan tədbiri ev dustaqlığı ilə əvəz olunsun. Məhkəmə müşavirədən qayıtdı və vəsadətlərimizin heç birini təmin etmədi. Məhkəmə istintaqı aparmadan, əlavə sübutlar tələb etmədən məhkəmə baxışını 12 noyabr 2015-ci il tarixi saat 14:00-a təyin etdi. İlkin bəy, proses zamanı Leyla xanım zalda oturanlara boynundakı göy ləkələri göstərildi. Siz bununla məlumatlısınızmı? Söhbət nədən gedir, nə baş verir? O ləkələri görüşümüz zamanı mənə də göstərib və o ləkələrin düzü biz bunu ictimailəşdirmək istəmirdik. Sadəcə o görünən bir yerdəydi. Və Leyla Yunusun bildirdiyinə görə o xəsarətləri Bakısının təhsilxanasında alıb. Əlavə xəsarətləri varmı? Kim tərəfindən, nəyə görə? Düzü onunla bağlı biz Leyla xanımla görüşüb ətraflı şikayət yazmaq istəyirik. O şikayətə hazırlıqdan sonra ətraflı məlumat verərik. Yəni o cür zədə izləri ancaq boynundadır, yoxsa daha çoxdur? Mən onun boynunda görmüşəm və təbii ki, o özü izah edirdi ki, qorxduğuna görə bunu istimailəşdirmək istəmir. Ancaq biz israr etdik ki, bununla bağlı şikayət yazmaq ilk araşdırılsın. Qorxusu nədir, yəni bu cür təhlükə davam etməsindən? İlkin baxışdan kassasiya şikayət olacaq mı? Leyla xanımla bunu müzakirə edək, Arif Yunusla və Leyla xanımla, ondan sonra qəti qərarımızı verəcəyik. Hələ ki, yəni bir qənaətimiz olur ki, məhkəmə qanunsuz keçirildiyinə görə vermək lazımdır. Təşəkkür edirəm.